Hər vaxtınız xeyir olsun, əziz həmkarlar. Sizin icazənizlə Türk xalqlarının etnoxoreologiyasında semantik kod adlı elmi seminar mühazirəmi diqqətinizə çatdırır. Kollektiv ifa edilən dairəvi rəqs nümunələri Türk xalqlarının tarixi keçmişini əks etdirməklə yanaşı, həm də onların vahid köç sisteminə malik olduğunu bildirir. Belə rəqslər dünyanın fərqli hissələrində yaşayan ayrı-ayrı xalqların mədəniyyətində də mövcuddur. Bu baxımdan, arxaik dünya görüşünə malik olan Türk xalqlarının etnoxoreologiyasında geniş yayılmış və sevilərək ifa edilən yallı və halay rəqslərinin araşdırılması olduqca vacibdir. Müxtəlif mədəniyyətlər üçün bu problemin aktuallığını nəzərə alaraq bildirmək lazımdır ki, Azərbaycan etnomusiqişünaslığında yallı rəqsləri o qədər də geniş öyrənilməmişdir. Müasir xalq rəqs sənəti etnoxoreograflar ilə yanaşı etnomusiqişünasların da tədqiqat obyekti olduğuna görə ayrı-ayrı araşdırmacılar əsərlərində müxtəlif elmi mülahizələr irəli sürmüşdür. Azərbaycan musiqişünaslığında görkəmli alimlər tərəfindən dairəvi rəqslər mövzusuna həsr edilmiş araşdırmalar mövcuddur. Lakin Türk xalqlarının tədqiqat materialı əsasında bu problemin fərqli rakursda araşdırılması yeni səddiyə daşıyır. Onların elmi işlərində halay oyunlarının özünə məxsus xüsusiyyətləri, bölgələr üzrə, səhnə geyimlərinə görə, xoreografik tərəfdən, müalicəvi nöqteyi nəzərdən, eləcə də samavi rəqslərlə müqayisəli tədqiq edilmişdir. Lakin tərəfimizdən ortaya qoyulan bu problem yeni məzmunda və fərqli səkidə araşdırmaya cəlb olunur. Elmi tədqiqatların nəticələri göstərir ki, uzun müddətli inkişaf mərhələlərindən keçmiş dairəvi rəqslərin meydana gəlmə tarixinin kökləri daş dövrünə gedib çıxır. Bunu dünyanın müxtəlif hissələrində olan piktogramlar da təsdiq edir. Əsası ayinlərdə qoyulan kütləvi rəqslərin tarixin sonraki mərhələlərində tədricən özünün ilkin funksiyasını itirməyə başladığını güman edirik. Bu barədə Hasan Basri Öngel'in fikirləri maraq kəsb edir. O yazır: ayinlər qədim türklərdə də mövcuddur. Qədim ibadətlərin rəqs şəklində edildiyi və ya o dövrlərdə oyunun bir növ ibadət olduğu kütləvi həqiqətdir. Diqqət yetirsək, dairəvi rəqslərin adlarının etimologiyasında, xoreografiyasında, semantikasında və məzmununda göy tanrıya, yəni günəşə sitayişin izlərini sezmək olar. Bu barədə müxtəlif qaynaqlarda toplanmış məlumatlar mülahizələrimizi təsdiqləyər. Türk-Monqol xalqlarının dairəvi rəqslərində arxaik əsasına görə tengriçiliyin başlıca ideyasını əks etdirildiyini Angelina Lukinanın tədqiqatlarında görə bilərik. Fikrimizcə, qədim insanlar günəşin şərəfinə həsr edilmiş mərasimlər keçirdikləri dövrlərdə onu müqəddəs hesab edir. Sonraki tarixi mərhələdə odu göy tanrının yerdəki ekvivalenti kimi səciyyələndirirlər. Günəşə sitayiş əcdadlarımızın erkən dünya görüşü forması ilə bağlı olduğuna görə onun müqəddəsliyinə inananların arxaik təfəkkür tərzinin izlərini müasir dairəvi rəqslərdə müşahidə etmək olar. Nəsir Rızayevin fikrincə, günəş qədim əcdadlarımızın təsəvvüründə od Allahı, atəş Allahı kimi, al ruhu kimi günəşin ruhu kimi qəbul edilmişdir. Günəş kultu ilə bağlı orta əsrlər dövrü müsəlman mədəniyyətinin təzahürü olan dönən dərvişlərin səma məclislərində, həmçinin türk dünyasında baharın gəlişi münasibəti ilə müxtəlif adlarla qeyd olunan Novruz bayramında da özünü göstərir. Bütün bunlar başqa xalqlar ilə yanaşı eyni soy kökdən olan qardaş Azərbaycan və Anadolu türklərinin mədəniyyətində də aydın şəkildə təzahür edir. Məlumdur ki, müxtəlif mərasimlər və ayinlər alov kultu, eləcə də günəş kultu, od və ocaqla bağlıdır. Alovun simvollarından biri onun təmizləmə gücü olduğu üçün qədim türklər əsrlər boyu odun möcüzəli, təmizləyici qüvvəsinə inanmış və onu ot ana, alov ana adlandırmışlar. Alovun müqəddəsliyi ilə bağlı elmi ədəbiyyatda əks olunmuş fikirlər maraq kəsb edir. Alov kultu Azərbaycan xalqının mədəniyyətində tarixlər ərzində öz əhəmiyyətini qoruyub saxlamışdır. Novruz bayramı günlərində əl-ələ verib tonqal ətrafında yağlı getmək ənənəsi xalqımızın od kultuna inamının şəkli dəyişmiş formada olan təzahürüdür. Bu barədə tədqiqatçıların mülahizələrini qeyd etmək vacibdir. İsrafil Bağırov yallı haqqında yazar ki, onun əslində yanmaq, alov sözündən yarandığını qeyd etmiş.
odun tapıldığı dövrdə odu qorumaq, ətrafında dairəvi hasar çəkib hifz eləmək məqsədindən yarandığını bildirilmişdir. Mirəli Seyidlinin isə yağlı ilə bağlı mülahizələrə xüsusi əhəmiyyətə malikdir. Onun fikrincə yağlı rəqsləri uca adla, günəşlə sıx bağlıdır. Ehtimal ki, qədim Azərbaycanlılar odun, alovun şərəfinə ayində həmin rəqsin ilkin variantını ifa etmişdir. Elə buna görə də rəqs alovlu odda adlanmışdır. Bu rəqs ola bilsin sözlə, mahnı ilə, lab ilkin variantda isə nidalarla müşahidə olunmuşdur. Qeyd olunan fikirlər Mirəli Seyidovun Azərbaycan xalqının soykökünü düşünərkən elmi əsərindən istinaddır. Zənnimizcə, filoloqun yağlı sözünün etimoloji təhlili ilə bağlı şərhləri onun mahiyyətini açır. Alimin fikirlərinə təkan olaraq Naxçıvan ərazisində Şərur rayonunda geniş yayılan və politik mətnlə müşahidə olunan dil yağlılarını qeyd etməyə yerinə düşər. Bu barədə Əqidə Rəkbərvanın dissertasiya işindən geniş məlumat əldə etmək mümkündür. Araşdırmaların nəticəsi göstərir ki, qədim insanlar günəşə sitayişlə bağlı olan ayinləri əsasən od ətrafında açıq havada həyata keçirərdilər. Azərbaycanlıların yallı, Evenklərin hedi, Buryaqların yoxor, Asetinlərin şint-nartov, Qaşqay türklərinin ağır halay, orta halay, yorğa halay, leki və dəsmal rizan, Anadolu türklərinin sinsin oyunu alov ətrafında ifa edilir. Türkiyənin müxtəlif bölgələrində ifa edilən bu oyun barədə elmi mənbələrdə əks etdirilmiş fikirlər oxucularda onunla bağlı geniş təsəvvür yaradır. Onlardan bəzilərini nəzər salaq. Mehtap Üçöz Çebi sinsin oyunu səciyyələndirərkən belə yazmışdı. Şaman inancında başqa bir ünsür da oddur. Orta Asiyadan bu günə qədər gəlib çatan şaman inancının bir hissəsi olan od ilə bağlı vacib nümunə, xüsusilə Şərqi Anadolu'nun bəzi yerlərində hələ də yaşayan bir oyun olan sinsin oyunudur. Oyunun ən vacib xüsusiyyətlərindən biri şamanizmin əsasını formalaşdıran göy tanrı, günəş, ay, su və od kimi sitayiş ünsürlərini tərkibində birləşdirməsidir. Həmin oyun barədə Murad Serkan Ertural'ın da araşdırma işindən məlumat əldə etmək olar. O, Qaziantep yörəsi halk oyunları üzərində bir incələmə adlı elmi tədqiqatında bu fikirləri qələmə almışdı. Qaziantep bölgəsində xalq rəqsləri arasında ifa edilən sinsin oyununda bir əlin yuxarıda, digər əlin aşağı salınaraq od ətrafında fırlanmaq və tullanmaq fiqurlarının edilməsi türk inanc sistemində alov kultu və təmizləmə mərasiminin tipik nümunəsi kimi qəbul olunur. Lakin bugün sinsin oyunun funksiyaları dəyişərək iştirakçıların od ətrafında müntəzəm hərəkətlərindən ibarət bacarıq nümayişinə çevrilmişdir. Bu səbəbdən sinsin oyunun ifası əyləncə və gücü nümayiş etdirir. Neslihan Güzel oğulları da Qaziantep bölgəsinin xalq oyunları ilə bağlı elmi işində bu məsələyə toxunmuş və sinsinlə bağlı mənzərəni belə təsir etmişdir. Bölgədə dəstə başçısı kimi xidmət edən usta oyunçuların ifa zamanı sol ovuc içinin başları üstündə tutma adətinin tarixən günəşə və ya aya ibadət əlaməti olduğu bildirilir. Lakin bugün həmin oyunlardakı hərəkətlər ibadət mənasını itirmiş, əllərin və ayaqların müntəzəm və ritmik istifadəsinin estetikasına çevrilmişdir. Qeyd etmək lazımdır ki, Türkiyənin fərqli bölgələrində xalq arasında ifa olunan sinsin müxtəlif adlarla və melodiyalarla tanınır. Məsələn, bu oyun tədqiqatçılar tərəfindən Adana, Ankara, Maraş, Samsun, Amasya, Çankırı, Yozgat, Çorum, Kayseri, Kırşehir, Malatya'da Sinsin, Adıyaman'da Simsimi və ya Simsimi, Elazığda çayda çıra kimi qeydə alınmışdır. Kayseridə ifa olunan sinsinlərin ayrı-ayrı bölgələrdə fərqli melodiyalarla ifa edildiyini yazan araşdırmacılar onun Tomarza, Pınarbaşı, Sarız, Yeşilhisar, Yahyalıda ifa olunanlarla eyni melodik dilə malik olduğunu bildirirlər. Düşünürəm ki, yüz eşitməkdənsə bir görmək yaxşıdır. Ona görə xahiş edirəm, birinci videonu nümayiş etdirək. Hansı rəqsdir? Adı nədir? İndi açılsın. Simsin oyunu ilə bağlı. İşığı olar mı? Biraz açın. Səsi biraz artırardı.
Kayseridə ifa olunan variantı. Sinsinin həm halay növü yağlı kimi ifa olunur onlarda, həm də ki solu, od ətrafında. İndi olan izahını verirəm. Yox, onlarda toy mərasimlərində də ifa olunur, ayıq deyir. Biraz səsini artırmaq mümkün mü? Onlarda Novruz bizim kimi dəbdəbəli qeyd olunur. Amma simvolika özünü göstərir. Deyir. Ateşler yanar, genç koca ihtiyarlar birikir. Herkes sinirliler bir tarafa çekildiler. Sinsin oynayan arkadaşlar sırayla herkes sinir oynar. Kayseri, Yeşil kesim. Düşte sırdan dolanır. Öbür karşıdan rahatlığı gelen Sinsin mütləq od ətrafında ifa olmalı. o gelir. Türk xalqlarının arxaik dünya görüşü özünü bunlarda sinsində göstərir. Kendisi oynamaya başlar. Öbür arkadaş gelip kendisi çıkar. Üçüncü bir sefer aynı kendisi oynar. Öbür arkadaş gelip bu çıkar sinsin böyle devam eder gelir. Əslində sinsin oyunu kimi bax belə ifa olur. Amma halay növü də var bunun. O hissəyə gələrəm. Bu oyun növü. Bu oyun növü. Oyun. Mütləq biri o birisini qovub çıxartmalıdır. Korkmaz mısın şu bunların ahında? Böyle kalmaz padişahın çağları. Elinizde boyunca eğlenir. Sizin olsun bir duanın bağlı. Bugün de kalkıyor. Qalır. Sanıncağa bakacak. Hər bölgədə fərqli adla melodiya ilə ifa olur. Bu duvara çıkacak. Hemen avşar duran kaçan adamlar. Yine yapar alçaklı evleri. Padişah tahtından devran olursa. Bayaq sadalarım simsim, sinsin, simsimi və ya bu çayda çıraq. Mənası nə idi o sözün? Simsim gizlicə, sinsicə yaxınlaşmaq, xəlvəti yaxınlaşmaq mənasında. Türk dilinin terminologiyasında müxtəlif mənalar ifa edir. Amma fikirləş, burada arxadan gəlir, gizlicə onu qovub çıxarır. Gizlicə o arxadan gəlib qovulamaq. Üstündən qovulamaq isə o Türk xalqlarında ağır enerjinin oda atılmasıdır. Bəli. Biz onun Novruz bayramında deyirik. Çərşənbə, ilahi çərşənbə. Bunlarda isə hal-hazırda toy məclislərində qalır. Kənd yerlərində, axşam vaxtı, toy məclislərində, xına gecələrində od qalamalıdır mütləq. Və bunun davam etmə müddəti odun yanıb bitməsinə qədər də ola bilər və yaxud da yaşlı nəsil nümayəndəsi davam işarəsini verərsə, ora yenidən odun atılır və yaşlı nəsil tərəfindən sona çatdırmağı bildirəndə odunun kül götürülür, kənara atılır. Bu onu ifadə edir ki, bitdi. Bitirilməlidir. Ancaq kişilər tərəfindən oynayır, amma müasir hal-hazırki toy mərasimlərdə qadınlar da kişilər tərəfindən oynayır, əsasən gənclər. Sinsinimizin son bitmek üzeredir. Hepinize teşekkür ederim. Hoşça kalın. Siz də sağ olun. Və sinsin oyun kimi ifa olundan sonra halay şəklində də Cemil Demirsipahi yazır ki, halay şəklində sinsin halayı çəkilir. Sinsin halayı. Deməli, videoda da gördük ki, kənd toy yerlərində, axşam vaxtı, açıq məkanlarda, toy evinin qarşısında, həmçinin xına gecələrində alov ətrafında fırlanmaqla, onun üstündən tullanmaqla, yalnız kişilər tərəfindən yarışma tərzində ifa edilən müasir sinsin oyunu davul və zurna kimi musiqi alətləri ilə müşahidə olunur. Xalq arasında buna sinsin çəkmək və ya sinsin oynamaq deyilir. Bu barədə Türk xalq oyunlarının tarixini tədqiq etmiş Zinnur Gerek belə yazmışdır.
Sinsin oyunu mərkəzdə yandırılan od ətrafında ifa edilən igidliyi, döyüşü və ya mifologiyada alovun pis ruhları qovmaqda təsir ideyasını təmsil edən fiqurlardan ibarətdir. Oyunun həm də halay şəklində ifa edildiyi məlumdur. Halay adlanır, bizdə isə Azərbaycanda buna yallı deyirlər. Bizdə isə halay başqa bir janrdır. Həmin oyun barədə Mehtap Üçöçevinin araşdırma işində verilən məlumat da çox maraqlıdır. Sinsin oyunu zamanı davul və zurna köç mahnılarını səsləndirərək iştirakçıları müşayiət edir. Musiqiçilər onların toplaşıb oyunda iştirak etmələrinə köməklik göstərirlər. Oyun daxilində bəzən ritmdən asılı olmadan, bəzən isə ritmik ölçü çərçivəsində